Salam əziz dostlar, əziz kanalımızın istifadəçiləri. Bugünkü mövzumuz çox maraqlı olacaq, çünki bu mövzu kişiləri daha çox maraqlandırır və bu problem demək olar ki, son dövrlər daha çox yayılıb. Yayıldığına görə bu problem haqqında insanların bilikləri az olduğu üçün əsas suallar doğurur. Bugünkü mövzumuz prostat vəzinin xəstəlikləri, həmçinin prostat vəzinin iltihab məsələsi olacaq. Prostat vəzinin iltihabında əslində nə baş verir və prostat vəzinin iltihab əlamətləri hansılardır? Prostat vəzinin iltihab əlamətlərini ümumilikdə götürsək, iki yerə bölmək olar. Ümumi əlamətlər və orqanospesifik xüsusi əlamətlər. Ümumi əlamətlər bədəndə baş verən proseslər, orqanospesifik əlamətlər isə orqanlara, sırf cinsi orqanlara, prostat vəziyə aid olan simptomlar və s. aid edilir. Ümumiyyətlə, digər tərəfdən prostat vəzinin iltihab xəstəliklərinin, yəni prostatitlərin problemi olaraq əlamətlərini bir neçə yerə bölmək olar. Birinci sırada prostat vəzinin iltihab xəstəliklərində, yəni prostatitlərdə kəskin və xroniki olmasından asılı olmayaraq əlamətlər 5 yerə bölünür. Birinci əlamətlər ağrıdır. Ağrı prostat vəzində müxtəlif orqanlarda ola bilər. Əlbəttə, bunun haqqında detallı məlumat verəcəyik. İkinci problem CD ifrazı problemidir. Bildiyimiz kimi, prostat vəzi CD kanalının ətrafını əhatə elədiyi üçün prostat vəzinin problemlərində CD ifrazında və CD xaric olmasında və CD-in hətta tərkibinin dəyişməsində müəyyən problemlər yaranır. Üçüncü problem seksual disfunksiyadır. Yəni, prostat vəzi problemi olan insanlarda, prostatit olan insanlarda seksual problemlər yaranır. Dördüncü problem mayalandırma və ya sperma keyfiyyətinə təsir göstərmə problemidir. Hansı ki, prostat vəzinin iltihabında deməli, spermanın keyfiyyəti və bir kişinin mayalandırma qabiliyyəti aşağı düşür. Beşinci məsələ psixoloji problemdir, psixoseksual problemdir, psixoseksual asteniyadır və ya psixoseksual nevrozdur. Hansı ki, prostat vəzinin iltihab xəstəliklərində uzun müddət bu problem yarandığına görə, xəstələrin uzun müddət şikayəti olduğuna görə, ümumiyyətlə, prostat vəzinin problemi yarandığına görə, kişilərin də sevimli orqanları, cinsi orqanlar olduğu üçün və bu orqana da problem yarandığına görə, kişilərdə psixoloji, seksual problemlər yaranır və həmçinin psixoloji, psixoseksual və yaxud da cinsi orqanların əlaqədar nevrotik hal yaranır və bu da kişinin həyat tərzinə təsir göstərir. Dediyimiz kimi, birinci problem prostat vəzinin iltihab xəstəliklərində, yəni prostatitlərdə ağrıdır. Ağrı nə vaxt olur və nə vaxt yaranır? Ümumiyyətlə, prostat vəzinin problemlərində ağrılar cinsi orqanlardan başlayır. Yəni, prostat vəzinin iltihab xəstəliklərində xayalarda ağrılar əmələ gələ bilər, həmçinin penisdə, cinsiyyət orqanında ağrılar əmələ gələ bilər, ağrı penisin baş hissəsində ola bilər, penisin digər hissələrində ola bilər, ağrının xarakteri müxtəlif ola bilər. Məsələn, ola bilər ki, siz hiss eləyəsiniz penisdə ağrı küt formada, daimi, davam edici, yandıran ağrı. Ola bilər ki, müəyyən müddət ərzində, günün müəyyən müddət ərzində sancı şəkildə, spastik, iynə batma kimi hisslər hiss eləyə bilərsiniz cinsiyyət orqanının müxtəlif nahiyələrində, həmçinin xayalarda. Məsələn, görürsünüz, bizə müraciət edən xəstələr gəlirlər xayada ağrılar şikayəti ilə yoxlayırıq. Təbii ki, burada ultrasəs müayinəsi və xayalarda aparılan müayinələr və digər analizlərdən sonra məlum olur ki, orqanlarda, yəni xayalarda ciddi bir problem yoxdur. Ümumiyyətlə, orqanik patoloji aşkarlamayıb, amma xayalarda ağrı var. Ağrı xayalarda bir tərəfdə, hər iki tərəfdə irradiasiya eləyə bilər. Xayalarda küt ağrı ola bilər, sancı şəkildə ağrı ola bilər, impuls şəkildə, sanki şimşək çaxması kimi, ildırım vurma kimi, belə deyək, ani tok vurma kimi ağrılar hiss eləyə bilərsiniz. Bu ağrılar xayalarda iynə batma hissi kimi ola bilər, həmçinin yayılmış ola bilər və digər ağrılar deməli, qasıq nahiyəsində əmələ gəlir. Qasıq nahiyəsində yayılmış və ya küt ağrı, daimi ağrı və yaxud da müəyyən müddətdə belə deyək, qısa müddət ərzində, gün ərzində bir neçə dəfə təkrarlanan ağrı ola bilər. Ağrı uzun müddət ola bilər, xəstəni yora bilər, xəstəni narahat eləyə bilər. Ağrı qısa müddət ola bilər, fasilələrlə ola bilər. Bundan əlavə, prostat vəzi problemlərində ağrılar müxtəlif nahiyəyə, biz buna tibbi dildə irradiasiya deyirik, sinir yolu ilə ağrı irradiasiya eləyir müxtəlif nahiyələrə. Beldə ola bilər həmçinin ağrılar,
Büzdüm nahiyəsində ola bilər, Aralıq nahiyəsində ağrılar ola bilər. Yəni aralıqda siz küt ağrılar hiss eləyə bilərsiniz, sancı şəkildə ağrılar hiss eləyə bilərsiniz. Ağrılar ola bilsin ki, digər orqanlara, məsələn, budun iç tərəfinə və yaxud da qasıq nahiyəsi, bel nahiyəsi, həmçinin paralel eyni vaxtda həmçinin cinsi orqanlara da vura bilər, yayılmış ola bilər. CD ifrazından sonra ağrılarda azalma və ya artma müşahidə oluna bilər. Adətən görürsünüz, pasiyentlər bizə müraciət edirlərkən, dedikləri şikayət olur ki, orqazmdan sonra ağrılar baş verir. Yəni, boşalmadan sonra ağrılar olur. Bu ağrılar kanalda, cinsiyyət orqanının baş hissəsində, xayalarda, aralıq nahiyəsində sanki yandırıcı, deşici ağrılar kimi hiss oluna bilər. Bəzən görürsünüz, hətta bu cür olmur. Bəzən xəstələrdə, deməli, aralıq nahiyəsində elə bir qarışqa gəzmək kimi olur. Ağrılar bəzən görürsünüz, kanalda yandırma kimi əlamətlər olur. Bununla bərabər prostat vəzinin iltihab xəstələrindən asılı olaraq, iltihabın ağırlığından asılı olaraq, kişinin immunitetindən asılı olaraq ağrıların xarakteri də dəyişə bilər. Ağrı yüngül formadan ağır formaya qədər müxtəlif formada deməli, özünü göstərə bilər. Görürsünüz ki, bəzən xəstələrdə ağrılar aralıq nahiyəsində olur, amma hətta aralıq nahiyəsində ağrı olmaqla bərabər bəzi xəstələrdə aralıq nahiyəsində dərinin özündə sanki qaşınma, qıcıqlanma hissi, qarışqa gəzmə hissi olur. Xəstələr ümumiyyətlə daimi həmin nahiyəni qaşınma hissi olduğunu qeyd edirlər. Bu da həmçinin prostat vəzinin iltihab xəstələrində, xroniki prostatin kəskinləşməsində, həmçinin xroniki prostatitlərdə baş verən hallardır. Ağrılardan əlavə kişilərdə, xroniki prostatitlərdə həmçinin infeksion olmayan, həmçinin infeksion olan prostat vəzinin iltihab xəstəliklərində kanalda, cinsiyyət kanalında baxmayaraq ki, bu cinsi yolla yoluxan infeksiya deyil, prostat vəzinin iltihab xəstəliyidir, müxtəlif yollarla yoluxan və yaxud da qeyri-infeksion, təbii ki, durğunluq və başqa səbəblərdən yaranmış prostat vəzinin iltihab xəstəliklərdir. Bu zaman görürsünüz, sidik kanalında kişilərdə problemlər yaranır. Kanalın iltihabı kimi hallar nə vaxt ki, uretritdə, yəni iltihab vəziyyətində olur, kanalda yandırma, göynəmə, hətta axıntı halları baş verir. Həmçinin prostatdə də burası gələ bilər. Ona görə, deməli, cinsi yolla yoluxan infeksiyaların əlamətləri ilə bərabər xroniki prostatit əlamətlərində də həmçinin sidik kanalında qarışqa gəzmək hissi, ağrı, yandırma, göynəmə, sidik ifraz zamanı ağrının azalması və ya əksinə artması halları müşahidə olunur. Bunlar da deməli, prostatit, xroniki prostatitin əlamətləridir. Digər məsələ xroniki prostatitlərdə sidik ifrazı problemidir. Bildiyimiz kimi, sidik hissəsindən sidik kanalı xaric olduğu yerdə, sidik hissəsinin aşağı nahiyəsində prostat vəzi sidik kanalını əhatə edib. Ona görə prostat vəzinin bir balaca böyüməsi kanalı sanki sıxır, kanalı qıcıqlandırır və kanalın həmin nahiyəsində sidik ifrazı problemlərinin yaranmasına səbəb olur. Və bu da kişilərdə müəyyən simptomların, bəlirtilərin, əlamətlərin üzə çıxmasına gətirib çıxardır. Sidik ifrazının əmələ gəlməsində, sidik ifrazının xaric olmasında, sidiyin xaric olmasında simptomlar yaranır. Bu simptomlar çətin sidik ifrazıdır. Nikturiya dediyimiz gecələr sidiyə qalxma bir və ya bir neçə dəfə və yaxud da dizuriya dediyimiz sidiyin deməli, xaric olmasında yaranmış pozulmalar. Məsələn, çətin sidik ifrazı, sanki pasiyent özündə hiss eləyir ki, sidik ifrazından sonra sidik tam xaric olmadı, sidik müəyyənsiz orada qaldı və ya sidik dar kanaldan keçir, sanki ifraz olunur və ya xaric olunur, amma çətinliklə xaric olunur, xəstə özünü sıxmağa məcburiyyətində qalır ki, sidik xaric olunsun və ya ifrazat zamanı yandırma, göynəmənin əmələ gəlməsi halları sidik ifrazının çətinləşməsi ilə bərabər sidiyin xaric olmasında normal insanda da sidik xaric olarsın, sidikdə xaric olma həzzi, yəni rahatlaşması, boşalması halı xəstədə müşahidə olunmur. Xəstə sanki sidiyin boşalmasından narahat olmur, müəyyən müddət sonra yenidən sidik ifraz eləməyə məcburiyyətində qalır və yaxud da sidiyə xaric edərkən görür ki, yəni qırıq-qırıq və kəsilmiş sidik ifrazı, həmçinin sidiyin az miqdarda olması, tez-tez sidiyə çağırış, bunlar xroniki prostatitin əlamətləridir. Ümumiyyətlə, xroniki prostatit əlamətlərində sidik problemləri ola da bilər, simptomsuz gedən hallarda sidik ifrazı problemləri olmaya da bilər. Sidiyin rəngində müəyyən dəyişikliklər yaranır, xroniki prostatit və xroniki prostatitin kəskinləşməsi və hətta kəskin prostatitdə iltihab prosesinə əlaqədar sidiyin rənginin tündləşməsi halı baş verir. Sidiyin rənginin tündləşməsinin nəticəsində sidikdə nəinki tündləşmə, həmçinin siz görə bilərsiniz ki, sidiyin içində sap formasında
pambıq formasında ağ deməli əlavələrin əmələ gəlməsi, sanki çöküntü kimi əlavələrin əmələ gəlməsi, bu prostat vəzi və toxum kiçəciklərinin məhsuludur, xarici olma məhsuludur, iltihablaşmış məhsuludur, hansı ki CD-də özünü biruzə verir. CD-in kəskin yandırması və az maye qəbul edən kimi CD-yə qaçma hissi də, çağırış hissi də prostatit və prostat vəzinin iltihab xəstəliklərinin əlamətidir. Bundan başqa digər məsələ prostat vəzinin iltihab xəstəliklərində seksual disfunksiyadır. Seksual disfunksiya nə vaxt baş verir? Bildiyimiz kimi prostat vəzi testosteron həssas orqandır. Yəni cinsi funksiyanın yerinə yetirilməsində prostat vəzinin böyük önəmi var. Cinsiyyət orqanlarında qanlanmasında prostat vəzinin böyük önəmi var və prostat vəzinin iltihab xəstəliklərində sanki belə götürün ki, həmin cinsi orqanların mərkəzində problem baş verir və problem yaşanır. Cinsi orqanların mərkəzi hissəsində qan dövranı pozuntusu yaşanır, iltihab prosesi yaşanır və bu iltihab prosesində də təbii ki, seksual disfunksiya yaranacaq. Kişilərdə seksual disfunksiya prostat vəzinin iltihabına müxtəlif cür ola bilər. Əgər iltihab xroniki davam edirsə, deməli kişilərdə cinsi zəiflik, cinsi həvəsin azalması, sərtləşmə problemi, sərtləşmədə zəiflik, cinsi əlaqədən qaçma hissi və qaçmağa cəhd, çünki növbəti dəfədə cinsi zəiflik olacağına dəlalət edir, psixoloji olaraq fikirləşir. Təbii ki, bu biraz sonra bu haqda danışacağıq. Bundan əlavə orqazm pozuntuları, deməli, orqazmın ola bilməməsi və ya çətin olması, yəni boşalmanın çətin olması, sperma xaric olmanın çətin olması və ya sperma xaric olmanın sürətlənməsi, hansı ki prostat vəzinin içərisində məməcik var, həmin məməcik kallikulus adlanır, toxum məməciyi deyirlər buna. Bu məməciyin iltihabında da prostat vəzi iltihablaşıbsa təbii ki bu məməcik də iltihablaşacaq. Bu məməciyin iltihablaşmasında prostat vəzidə yaranmış problem nəticəsində sizdə erkən boşalma halı yaranır və ya çətin boşalma halı yaranır. Belə xəstələrlə biz az da olsa rastlaşırıq. Yəni, adətən prostat iltihabında xəstələr müraciət edir erkən boşalma ilə. Amma biz kifayət qədər görmüşük ki, hər bir 10 xəstənin 2-sində, 3-ündə prostat vəzinin iltihabında orqazm problemləri də yaşanır və çətin orqazm prosesi yaşanır və anorqazmiya halına qədər gətirib çıxarda bilər. Bundan əlavə, prostat vəzinin iltihab xəstəliklərində digər səbəb, deməli, prostat vəzinin yaratdığı spermanın və mayalandırma qabiliyyətinin aşağı düşməsidir. Bu mayalandırma qabiliyyətinin aşağı düşməsi birbaşa prostat vəzinin iltihabına əlaqədardır. Bildiyimiz kimi, prostat vəzi şirəsi kifayət qədər deməli, maddələr ifraz edir ki, hansı ki spermanın və spermatozoid hüceyrənin ana orqanizmə çatması üçün, sağlam çatması üçün onu qoruyur və belə deyək, kişi cinsi sistemində protektor rolunu oynayır, həmçinin spermatozoid hüceyrələrin qidalanmasına şərait yaradır və lestin dənizləri dediyimiz həmin maddələr var ki, onlar kişi cinsiyyət sistemində sperma mayesinin 30-35%-ni əmələ gətirir. Təbii ki, prostat vəzinin iltihab xəstəliklərində, təsəvvür edin ki, prostatda iltihabdır və bu iltihabın nəticəsində prostat vəzidə həmin maddələrin pozulması, həmin maddələrin ifraz olmasının, yəni normal ifraz olmasının pozulması yaranır. Bu pozulmadan da cinsi orqanlarda qan dövranı pozulması və bununla bərabər hətta sübut olunmuşdur ki, prostat vəzinin iltihab xəstəliyi öz başına əmələ gəlmir və prostatit vezikulit deyilən hal baş verir. Prostatovezikulyar kompleksin iltihabı baş verir. Bu iltihab nəticəsində də deməli, sperma mayesində problemlər yaranır. Sperma mayesinin keyfiyyəti aşağı düşür. Spermada fruktozanın miqdarı aşağı düşür. Lestin dənizlərinin miqdarında problem yaranır. Limon turşusunun miqdarında problem yaranır. Və spermatozoidlərin aktivliyi aşağı düşür. Bu da kişilərdə sonsuzluq yaradır. Yəni, əziz dostlar, kanalımızın istifadəçiləri, siz biləsiniz ki, prostat vəzinin iltihabı cinsi zəiflik və sonsuzluq yaradır. Bu, yəni, təqzib olunmaz bir haldır. Ona görə prostat vəzi problemlərində mütləq vaxtında müalicə getməlidir. Bu, infeksiyon ola bilər prostat vəzinin problemləri, qeyri-infeksiyon ola bilər, yəni digər səbəblərdən alkoqalizm, oturaq həyat tərzi, durğunluq, gec-gec cins əlaqədə olmaq, bəzən aşırı cins əlaqədə olmaq, tez-tez cins əlaqədə olmaq, hansı ki venoz durğunluğu yaradır dişi cinsiyyət sistemində. Təbii ki, növbəti videolarımıza bu haqda məlumat verəcəm, nə qədər bir kişi cins əlaqədə olmalıdır və yaxud da, belə deyək, nə qədər gec-gec olmalıdır, nə qədər tez-tez olmalıdır, bunlar haqqında məlumat verəcəm. Və bunu biləsiniz ki, prostat vəzinin iltihabı sonsuzluq yaradır. Spermanın faizi aşağı düşür
oligoastenozoospermiya yaranır və bu da spermanın mayalandırma qabiliyyətini aşağı salır və uzun müddət görürsünüz ki, kişilər və ailələrdə bu səbəbdən psixoloji problemlər yaranır. Yer gəlmişkən, psixoloji problem demişkən, prostat vəzinin iltihabı nəticəsində kişilərdə psixoseksual astenia halı yaranır və yaxud da psixoseksual nevroz halı yaranır. Psixoseksual nevroz halı çox önəmli bir haldır, hansı ki, kişiləri psixoloji travma eləyir. Psixoloji travma nəticəsində, psixoseksual travma nəticəsində kişilərdə özünə inamsızlıq, ünsiyyətdən qaçma, bəzən görürsünüz ki, kəskin reaksiya verir kişilər hər hansısa bir hala və yaxud da uzun müddət davam eləyir də artıq depressiya, hər kəsdən uzaqlaşma, özünə qapılma halları yaranır. Bunların hamısı prostatit və uzun müddət cinsi orqanların iltihab nəticəsində yaranmış problemlər nəticəsində ortaya çıxa bilər və bir insanın həyatında əslində həqiqətən də ciddi problem yarada bilər. Ona görə prostat vəzinin iltihab xəstəliklərində siz bilməlisiniz ki, bu problemlər xroniki problemlər ola bilər. Ümumiyyətlə, prostat vəzinin iltihabı birinci iltihabdan sonra ikinci hal adını keçir xroniki hala və uzun müddət insanları narahat edir. Xroniki hal isə müalicə olunur və vaxtında müalicə olunmaq və kurs seanslarla müalicə olunmaq məsələlərin həllinə kömək eləyir və insanın problemlərini aradan qaldırır. Psixoseksual problemlər özünə inamsızlıq və seksual həzin olmaması, hansı ki, xəstə prostatitdə görür ki, bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə, on dəfə cinsi funksiya pozulub, fəaliyyət zəifləyib. O zaman təbii ki, növbəti cinsi əlaqədən qaçma hissi yaranır, çünki inanmır artıq özünə, bilir ki, o problem yaranacaq növbət dəfədə yarana bilər və yarana bilər qorxusu, fobiyasını yaşayır. O fobiyasına görə də insanın özünü qorma funksiyasıdır bu, təbii ki, o haldan, o pis, belə deyək, vəziyyətdən, pis situasiyadan qaçmağa çalışır, uğursuzluq situasiyasından qaçmağa çalışır, uzaqlaşmağa çalışır insan. Yer gəlmişkən, prostat vəzinin iltihab xəstələrində, xroniki və kəskin prostatitlərdə, infeksiyon olan, infeksiyon olmayan prostatitlərdə, durğunluq prostatitində, yəni ümumiyyətlə, vəzin iltihab məsələsində bildiyimiz kimi kişilərdə hematoprostatik bariyer deyilən bir hal var. Deməli, qan prostat vəziyə daxil olur, prostat vəzinin normal haldan danışırıq, təbii ki, prostat vəzinin funksiyasını vastanavit eləmək üçün, təmin eləmək üçün qan kişilərdə prostat vəzinin müxtəlif hissələrini çatır və bu bizim ora qan təcizatımızın nəticəsində prostat vəzidə şirənin əmələ gəlməsi baş verir və prostat vəzidə şirə ifraz edilən orqandır, adından göründüyüm kimi vəzidir, vəzi qanla təciz olunduğuna görə bu prostat vəzidə şirə xaric edir, şirə ifraz edir. Təsəvvür edin ki, hər hansı bir iltihab nəticəsində prostat vəzinin şirə xaric eləmə funksiyası pozulduğuna görə, qanın oraya yaxşı daxil olmadığına görə, deməli, kişilərdə hematoprostatik bariyer pozulur. Bu hansı səbəbdən baş verə bilər? Prostat vəzinin iltihabı, prostat vəzinin durğunluğu, venoz durğunluğu və ya şirənin durğunluğu, gec-gecə cinsi əlaqədə olmaq yer gəlmiş. Bir də tez-tez, həddən artıq tez-tez cinsi əlaqədə olmaq, cinsi əlaqəni süni yolla uzatmaq. Məsələn, görürsünüz, bəzi insanlar süni yolla özləri bilərəkdən bacarırlar o insanlar onu eləməyə. Cinsi əlaqəni uzadırlar, uzadırlar ki, gec boşalsınlar və o həzzi artırmaq üçün o da prostat vəzidə venoz durğunluq yaradır və bu durğunluq nəticəsində zaman-zaman prostat vəzidə hematoprostatik bariyer pozulur. Hematoprostatik bariyer pozulduqdan sonra qanla prostat arasında yaranmış autoimmun reaksiyalar, iltihab reaksiyaları baş verir və yaxud da infeksiyon faktorunun təsirindən prostatın iltihabı nəticəsində yaranmış problemlə bədəndə baş verən simptomlar əmələ gəlir və bu simptomlar ümumi simptomlar adlanır. Yəni, prostat vəzinin iltihab xəstəliklərində və xroniki prostatitdə və xroniki prostatin kəskinləşməsində və həmçinin infeksiyon kəskin prostatitlərdə siz bədəninizdə ümumi əlamətlər də görə bilərsiniz. Bunlar hansılardır? Halsızlıq, yorğunluq, baş ağrıları, əzələ ağrıları, oynaq ağrıları, bədəndə ümumi üşütmə, bədən temperaturu müəyyən qədər qalxması az və ya çox hiss edə bilərsiniz. Aralıq nahiyyədə ağrılar, arxa keçəcəyə, anus dəliyə ətrafında ağrılar, mexaniki olaraq nəcis ifraz zamanı, prostatareya dediyimiz kanaldan şirənin gəlməsi, gücənən vaxtı sizin nəcis kütləviz və yaxud da bağırsağınız prostat vəziyyə talçok eləyir, belə deyək, təkan verir. Təkan verdiyini görə prostat vəzi kanaldan şirənin ifraz eləməsində başlayır və ya sıxılma nəticəsində şirə kanaldan ifraz olur.
Yəni ümumi əlamətlər də sizdə ola bilər. Halsızlıq, yorğunluq, əzələ ağrıları, oynaq ağrıları, beldə ağrılar, qasıq nahiyəsində ağrılar, ümumi ağrılardan söhbət gedir. Bir qədər qeyd etdiyimiz xüsusi ağrılar idi. Əldə, ayaqda ağrıların olması, səhər-səhər özünüzü halsız hiss etmək, yorğunluq, əzginlik, bu da özü də təbii ki, deməli prostat vəzinin iltihabının deməli ümumi əlamətləridir. Yeni məlumatlar üçün kanalımıza abunə olun. Yeni məlumatlar haqqında bilgi almaq istəyirsinizsə, məlumat almaq istəyirsinizsə kanalımıza abunə olun. Növbəti videolarımızda prostatiti yaradan, yəni prostat vəzinin iltihabını yaradan xəstəliklər və səbəblər haqqında məlumat verəcəyik. Sağ olun.